Füzuli torpağının yetirməsi, el obasına, yurduna, canı, qanı ilə bağlı olan Bəhram Nəsibovun 1972-ci ildə bəstələdiyi Qarabağ mahnısı. Qarabağ torpağının himninə çevrilən bu mahnının sözlərinə nəzər saldıqda, bir daha Azərbaycana məxsus olan tarın, kamanın və musiqi beşiyi sayılan Qarabağın ruhunu hiss edə bilirik. Təəssüf ki, anadır arzulara hər zaman Qarabağ dediyimiz və çahargah adının intonasiyaları ilə milli ruhumuza köklənən mahnımız bədhaq qonşuların növbəti hədəfinə çevrilib. İlk dəfə 1972-ci ildə Arif Babayevin ifa etdiyi mahnı 52 il sonra ermənilərin yadına düşüb. Lakin bu dəfə də qazdıqları tələyə özləri düşüblər. Azərbaycanın milli sərvəti olan Qarabağ mahnısının yazılı mənbəsi, sübutu təqdim olunub. Bəhram Nəsibovun vərəsələri bəstəkarın bir çox nəğmələrini, o cümlədən Qarabağ mahnısını 2004-cü il 21 iyul tarixində Əqli Mülkiyyət Agentliyində qeydiyyatdan keçirib və onlara əsərin qeydiyyatı haqqında 662 nömrəli şəhadətnamə verilib. Bu yaxında mənə Əqliyyə Mülkiyyətindən bir video göndərdilər. Deməli, bizim bədnam qonşularımızın bir oxuyanı var. 72-ci illərdə Bəhram Nəsibov tərəfindən bəstələnmiş bir mahnı idi. Nə qədər bəstələnib, el də var. Ancaq sözlər dəyişilib. Mən də, mənim qələm dostum Eldar Mansur da biz öz rəyimizi arayışa yazdıq, arayışı göndərdik Əqliyyə Mülkiyyətinə. Bundan başqa Qarabağ adlı mahnı 2009-cu ildə TRT-nin təşəbbüsü ilə Türk dünyasında savaşların müziklərdəki izləri adlı alboma da daxil edilib. Albomdakı mahnını Ali Haydar Gül ifa edib. Ruhunu buradan alır, Natovanın qazəli, anadır arzulara hər zaman Qarabağ. Bütün bu faktları vərəqlədikcə belə bir sual yaranır. Gör Yepermiyan bu qədər sübutların içində hansı havanı oxuyub oynayacaq? Amma bu, onlar tərəfindən uğurlanan ilk Azərbaycan mahnısı deyil. Dəfələrlə ifşa olunduqları halda eyni ampluada davam etmələri bizə sadəcə bunu deməyə əsas verir. Utanmasan, oynamağa nə var ki? Onu da deyim ki, onlar bizim çox-çox nəğmələrimizi, rəqslərimizi mənimsəyirlər. Bu yaxında Suriyalı erməni var, Avram Rusu, o da Üzeyir bəyin Çırpınır Qara Dənizin, onu da oxuyub, adını qoyub Kamança və sözləri Komitas. Qeyd edək ki, Əqli Mülkiyyət Agentliyi tərəfindən mütəmadi olaraq Azərbaycan xalqına məxsus olan müəllif əsərlərinin, folklor nümunələrinin və digər qeyri-maddi mədəni irs nümunələrinin mənimsənilməsi məsələləri daim araşdırılır və bu kimi halların qarşısının alınması üçün kütləvi informasiya vasitələrində yayılır. Uzun sözün qısası, Qarabağ mahnısına Qarabağın taleyini yaşatmağa cəhd edənlər orada aldıqları cavabı burada da alacaqlar. Xanım Paşazadə, Sevgəlizadə, Xavər Zayrova, AzTV Xəbər.